ərazi Azərbaycan bölgəsidir. Amma bu isə Qarabağ bölgəsidir. Əvvəllər, illər öncə ermənilər bu torpaqları bizdən almışdılar. Lakin indi isə bu torpaqlar Azərbaycan əllərindədir. Cəbqayıl. Cəbqayıl işğal olunub 20 avqust 1993-cü ildə azad olunub 4 oktyabr 2020-ci ildə. Füzuli. Füzuli işğal olunub 23 avqust 1993-cü ildə azad olunub 17 oktyabr 2020-ci ildə. Zəngilan. Zəngilan işğal olunub 29 oktyabr 1993-cü ildə azad olunub 20 oktyabr 2020-ci ildə. Qubadlı. Qubadlı işğal olunub 31 avqust 1993-cü ildə azad olunub 25 oktyabr 2020-ci ildə. Şuşa. Şuşa işğal olunub 8 may 1992-ci ildə azad olunub 8 noyabr 2020-ci ildə. Xocalı. Xocalı işğal olunub 26 fevral 1992-ci ildə azad olunub 10 noyabr 2020-ci ildə. Xocavənd. Xocavənd işğal olunub 2 sentyabr 1992-ci ildə azad olunub 10 noyabr 2020-ci ildə. Xankəndi işğal olunub 26 dekabr 1992-ci ildə azad olunub 10 noyabr 2020-ci ildə. Ağdam. Ağdam işğal olunub 23 iyul 1993-cü ildə azad olunub 20 noyabr 2020-ci ildə. Kəlbəcər. Kəlbəcər işğal olunub 2 aprel 1993-cü ildə azad olunub 25 noyabr 2020-ci ildə. Laçın. Laçın işğal olunub 18 may 1992-ci ildə azad olunub 1 dekabr 2020-ci ildə. Artıq Azərbaycanın bütövdür. Yeni tarix yazan Ali Baş Komandan və Azərbaycan ordusuna eşq olsun. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. İlk şehri həsr edilən xüsusi tanıyatlara, o əməli böyük olan insanlara salam olsun. Hər zaman çölcədə qalan aslanlara salam olsun. Vətən sevgisiylə dona, küçə-küçə, dalan-dala, şanı süncü ilə alan aslanlara salam olsun. Bayraq üstü ulduzaya, bayraq ucaldan səmaya, aslan yetişən yaşmaya,
aslanlara salam olsun. Çetler ölmez, vətən bölünməz. Bu marşı isə nəsr edirəm Türk komandalarına. Korku nedir bilmeyiz. Biz dağların erleri, yuva yaptık köyleri, baş döndüren yerleri, engel tanımaz aşırız, yüce engin dağları, er veririz uzanırız mor siyah bulutlara. Ben Türk komandasıyım. Düşmanı çelik pencemle ezerim. Her yerde ben varım. Havada, karada, denizde, çölde, her zaman ve her yerde. Şehitler ölmez, vatan bölünmez. Tanrı Türk ve Azerbaycan askerini korusun. Əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Sene heyran, odlar yurdum Azerbaycan. Azerbaycan, kalbimde sen her bir zaman. Azerbaycan, sana kurban olsun bu can. Azerbaycan, ayrılar mı gönül canan. Azerbaycan, yaşa yaşa. Kocaman bir tarihsen, sen dahiler ölkəsisən, sen igidlər məskənisən, yaşa doğma Azərbaycan. Sen kocaman bir tarihsen, sen dahiler ölkəsisən, sen igidlər məskənisən, yaşa doğma Azərbaycan. Mən borçluyam sənə bir can. Çağına can kurban Azerbaycan.
Şuşada bayrağımız dalgalanır, əskərlərimiz qəhrəmandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Mən bu şeirimi əskərlərimiz, qazilərimiz, şəhidlərimiz üçün hədiyyə edirəm. Mən də söz verirəm ki, böyüyəndə vətənim üçün əlimdən nə gəlirsə edəcəyəm. Bizimdir Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Salam Azərbaycan əskəri. Mən 9 yaşlı Eldar Xəliyev. Ümid edirəm ki, Qarabağ torpaqlarının hamısını son qarışına qədər alacağıq. Sizin arxanızda 10 milyon insan var. Qorxmayın, igid Azərbaycan əskəri. Biz sizinlə fəxr edirik. Mən də sizin kimi erməni dığaları ilə savaşmaq istərdim. Dualarımız sizinlə. Möhkəm olun. Mən məktubun sonunda öz əlaqə nömrəmi də yazmışdım. Aldan azad olmuş Şuş şəhərimizdir. Burada üç rəngli bayrağımız dalğalanır. Mən rəsimimdə bir dənə qız var. Onun əlindəki o çiçək xalı bülbüldür. Bu ancaq Şuşada bitir. Əziz Şuşa! Sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycanın Qarabağı var. Qarabağın göz bəbəyi şahsı var, Şuşanın xalı bülbülü, cıdırcı, İsa bulağı, Gövhər ağa meçidi var. Vətənin Qarabağ var, Qarabağın dərin diyarı, sıx meşəli zəngilanı var. Zəngilanın böyük çinar meşələri, laləri düzləri, qədim abidələri var. Vətənimin Laçını var, Laçının dəmir ağacı, mineral suları, mərmər yataqları, bütün dünyaya səs salan Qasım uşağı xalçası var. Vətənin Xankəndi var. Xankəndinin sünkət təbiəti, milyali bilgini var. Xankəndi, şabalatı, əncəri, burdası, qiymətli bitkiləri var. Çinarı var. Vətənimin Qarabağı var. Gözəl işlər diyarı,
Cəbrayılı var. Cəbrayılın qədim türbələri İpək yolu üzərində yerləşən Xudafəri illərə kök salmış 400-500 yaşlı çınarları var. Azərbaycanın Xocalısı var. Xocalının zəngin memarlıq abidələri var. Qədim türbələri, məbədləri var. Bıqır çökəsi qara ağacı var. Azərbaycanın Qarabağı var. Qarabağın gözəl diyarı Qubadlı var. Qubadlının dağ çayları, şəlalələri, xınalı kəklikləri, qılqovullu turacı var. Bazar çayı, xəkərisi, sərin dərin bulaqları var. Vətənimin Qarabağı var. Qarabağın ağ ışıqlı, ağ evi var. Qarabağın ağ damı var. Qarabağın ruha məlhəm muğamı var. Abidələri, muzeyləri var. Qarabağın imarəti var. Cümə məscidi var. Şuşa, sən artıq azadsan. Sən Qarabağsan. Zəngin anam, sən bizimsən. Sən azadsan. Latsın, sən azadsan, sən bizimsən, sən Qarabağsan. Ağdərə, sən azadsan, sən bizimsən, sən Qarabağsan. Hoca bən, sən azadsan, bizimsən, sən Qarabağsan. Cəmralım, sən azadsan, sən bizimsən, sən Qarabağsan. Hocalı, sən azadsan. Sən bizimsən, sən Azərbaycansan. Qubadlı, sən bizimsən, sən azadsan, sən Azərbaycansan. Kərbəcər, sən azadsan, sən bizimsən, sən Qarabağsan. Sən azadsan, sən bizimsən, sən Qarabağsan. Xankən, sən azadsan, sən bizimsən, sən Azərbaycansan. Fidoli, sən azadsan, sən bizimsən. Bu 44 gündə təkcə həyatımız yox, tariximiz də dəyişdi. Biz şanlı zəfər tarixi olan qalib ölkənin vətəndaşına çevrildik. Bayrağımız.
yenilməzdir Azərbaycan, ucal hər an bayrağımız. Tanrı bizi darda qoymaz, gözəlliyə fələk qıymaz. Səndən heç vaxt könül doymaz, məğrur dayan bayrağımız. Öz yerin var yer üzündə, bir bəzəksən el gözündə, Şuşada cudur düzündə, qalx dalğalan bayrağımız. Mən sizə tarixi özü yazan tarix müəllimi Rəşad müəllim haqqında danışmaq istəyirəm. Rəşad müəllim anasının tək övladı olmasına baxmayaraq, könüllü olaraq 2-ci Qarabağ uğrunda döyüşlərə qatılmışdır. Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Rəşad müəllim və bütün şəhidlərimizin qanı yerdə qalmadı. Biz qələbə çaldıq. Şəhidlərimizin qanı ilə alınan torpaqlarımızı canımız ilə qorumalı, inkişaf etdirməliyik. Səndən təsəlli bir zabit mundiri, bir cüd ulduzlu aylı vagonla, ay ver mənə cənab leytinant, ay ver mənə. Müxtəlif təbəqənin nümayəndələridir. Məsələn, indi yaxınlaşacağım Rəşad müəllim Gəncə şəhərində müəllim kimi işləyir. Halbuki hal-hazırda o arxa cəbhədə olub öz şagirdlərinə təhsil verməli idi, lakin o qələmini atıb, kitab dəftəri atıb, əlinə silah, lapatka götürüb gəlib bizlə bir yerdə vuruşmağa. Rəşad müəllim, təsiratlarınızı öyrənmək istəyərdik. Hörmətli əziz xalqım, biziniz kimi jurnalistimizin də qeyd elədiyi kimi mən bir müəlliməm, tarix müəlliməyəm. İllərdir demək olar ki, mən başqalarının yazdığı tarixi, öz tariximiz olsa belə başqalarının yazdığı tarixi danışıram. Və nəhayət mənə qismət oldu ki, özüm də bu tarixdə iştirak edib, tarixin bir hissəsi olum və tarixi yazanlardan biri olum. Bəli. Və mən bununla qürur duyuram və fəxr edirəm. O qan davamı hələ ya dəldədir, yurdumuz, yuvamız bitib tükənməyi.